Bugün Tofiq Yaqublu 39-cu polis bölməsində gördüyü işkəncələr səbəbilə Səbail rayon prokurorluğunda olub. Tofiq Yaqublu 4 saat dindirilib. O Səbail rayon prokurorluğundan çıxarkən jurnalistlərə geniş müsahibə verib. Daha ətraflı video reportajda. Prokurorluqda sizi hansı qismində dindirdilər? Cinayət işi qaldırılıb və qaldırılmayıb? Bəli, mənim vəkilim Nemət Kərimli dünəndən şikayət ərizəsi yazıb prokurorluğa. Operativ istintaq hərəkətlərinə başlayıblar. Mən zərər çəkmiş kimi tanınıram və bunu gəlmişdim. Səbai rayon prokurorunun köməkçisi Hilal Abbasov ifadəmi aldı, yəni bir neçə saat içərdik. Bütün detalları ilə hadisəni danışdım, o əlavə suallar verdi. Görək necə olur. Yəni 4 saatdan çox siz ifadə verirsiniz. Bu qədər yəni geniş suallara cavab verirsiniz. Bəli, çünki hadisə çox uzun çəkib. O saxlanma, polis bölməsində işgəncə, yolda işgəncə, maşınların dəyişdirilməsi, başqa maşına yəni mindiriblər. Sonra yəni o proses o qədər gəliz uzun olub ki, o da istintaqlar, bu detallar məlum olmalıdır. Hamısı yazılır, ona görə təbiidir. Yəni bu qədər vaxtın olması təbiidir. Yəni gecikdirmə olmadı. Biz içəri daxil olan kimi dindirmə başlayırdı və suallara cavab verirdi. Bəs sizi döyən şəxslərin? Hansı maddənin cinayətçi qaldırdı? Ona vəkil cavab verir. Sizi döyən şəxslərin şəxsiyyətini müəyyənləşdirmək üçün nə dedilər? Mənə də gəlir, bəllidir. İnanmıram ki, prokurorluğun o istəyi və cəsarəti olsun ki, onların adı müəyyənləşdirilsin. Belə müstəsnə bir şərait yarana bilər bəlkə olsun. Hökumət də bilir onlar kimdir. Mən sadəcə onların birinin adının Rəşad olduğunu bilirəm. Bəlkə də o yalandan şərtadır Rəşad. İndi şərt halda onlar Rəşad deyə müraciət edirlər bir yerdə. Onda yadımda qalmış ki, sükan arxasında olan polisin adı Rəşad. Tibbi ekspertiza təyin etdi. Bu dəqiqə bax, buradan ekspertiza edəcək. 5 dəqiqə. Xəsarətlər hər yerdə var. Mən deyim də indi bunlar peşəkardırlar. Məsələn, mən bütün əzalarım ağrıyır, başım ağrıyır, boynum ağrıyır. Məsələn, mən özüm güzgülə baxdım, belə göyərti, çapıza belə yoxdur. Məsələn, yol boyu onlar əllərinin içində var, belə vururlar, hər iki tərəfdən. Onlar da bu işin ustası da peşəkardır. Məsələn, onlara sifariş olunan yerin üzündə işarələr qalsın. Məsələn, keçən dəfə işgəncə verəndə 19 oktyabrda gecə üzümdə işgəncə edilsin. Qalan bədən hər yerində var. Bu da məsələn, küt zərbələr idi. Təbbi, yumruqla bölünür. İndi insanın məsələn, arxa, bel hissəsində bunlar orada bel qalmıyor. Mən də qara adamam bu qədər dərhal bilirim. Amma ağrılar bunu görə istifadə edilmək. Tofiq bəy, siz yəni istintaq zamanı icraçıların və sifarişçilərin barəsində suallara cavab verdiniz. Necə hesab edirsiniz? Yox, elə sual qoymuyum ki, bu kimin sifarişi ola bilər. Sadəcə o mənim ifadəmdə dedi ki, bu siyasi sifarişdir. Elə öz başlığı ola bilməz. Bu şeylər dedim, yəni indi davam edəcək məhkəməsi var. Olacaq. Suallar qoydur, o suallara cavab verməli. Bu məsələnin araşdırılması üçün Daxili İşlər Nazirliyinin yanında İctimai Şura da müraciət edib Daxili İşlər Nazirliyinə ki, sizi döyən şəxslər müəyyənləşdirilsin və cəzalandırılsın. Ümumiyyətlə, bununla bağlı fikriniz nədir? Çünki mən bildiyim qədər bu vaxta qədər olmuyordu ki, məhz dinə müraciət etsinlər ki, hər hansı bir işgəncə faktını araşdırsın. Ola bilsin. Mənə elə gəlir ki, bu hadisə kifayət qədər rezonans doğurubdur. Onlar vəziyyəti yüngülləşdirmək üçün deyirlər. İstənilən halda heç bir nəticəsi olmayacaq. Mən yenə deyirəm, nəsə ola bilərsə, o ancaq konjunkturla bağlı olacaq. İlham Əliyev o zərurəti hiss eləməlidir ki, artıq geri dönmək lazım, bununla bağlı hansı addımlar atmaq lazımdır. Onu da eləyəcəklər. Yoxsa hüquq belə tələb eləyir deyə və hansı ictimai şura harasa müraciət edir, üzərindən onlar nəyəsə araşdıracaqlar, bu əfsanə məsələdir. Bu proses şəxsən İlham Əliyevin nəzarətindədir. Bu necə deyir, eləcək olacaq. Ümidiniz var ki, cəzalandırılacaq kimsə? Yox, əlbəttə ki, yox. Bundan sonra nəsə bir ciddi proseslər ola bilər, vəziyyət elə gətirə bilər, geri adım atmağa bilər, atmağa məcbur olsun. Amma indiki şəraitdə qəti olma heç bir mümkün yoxdur. Bu sonralar olacaq. İndi biz də bu işə axıra qədər gedəcəyik, yəqin Avropa sanatları məhkəməsi başlayacaq. Azərbaycanda bu işlə bağlı ədalətli qərarın, istintaq qərarının məhkəmə hökmü olacaq.
Çok sağ olun. Hansı cinayet məcəlləsinin hansı maddəsinə cinayət işi qaldırılıbdı və siz dindirmədə iştirak edibsiniz? Necə qiymətləndirirsiniz? Cinayət işinə başlamayıb, deyənləri baş vermiş hadisəyə və gözlər prokurora müraciət edir. Burada böyle bir işgəncə faktının olduğuna görə gün prokuror artıq dindirməyə başlamışdı. Şahid qismində dindirilir və bundan sonra atılacaq addım qaydalara uyğun olaraq, prosesə qanunvericiliyə uyğun olaraq ekspertizadan keçirilməsidir və ekspertizadan keçiriləcək. Yəni istintaqın gedişini, dindirməni necə qiymətləndirirsiniz? İndiyə qədər, bu dəqiqəyə qədər formal qaydalara çox gözəl əməl olunub, prosesə qaydalarına diqqətlə yerinə yetirilir. Məsələn demək istəyirəm ki, bunun istintaqı ilə bağlı mən dindirmədə iştirak elədim. Əldə kifayət qədər onları aşkar etmək üçün ipucu var, həddindən artıq ipucu var. Artıq bir vəsadət də verilir. O vəsadətin diqqətlə icra edilsə, artıq kimlərin olduğunu bizə çatmaq olar. Vəsadətiniz nədir? Vəsadət demək istəmirəm. Bir məsələn diqqətə çatdırmaq istəyirəm ki, maraqlı hadisədir ki, bu qədər işgəncələr, yəni insan ağlına gəlmək işgəncələr hamısı ona görə gəlmiş ki, Tovuq bəy karantin qaydalarını pozub. Onun 39-cu bölmədə qeydiyyat jurnalında karantin qaydalarını pozması kimi qeyd edib. Çox sağ olun, təşəkkür edirəm.